Hesabı kim qadağan eylədi, lənət tapdı. Onlar içlərini bəyan eylədilər, neylədilər? Onlar içlərini bəyan eylədilər, neylədilər? Yaxşı şəhəri sənə gör, söz məsələn qar vərəsən. Necə il zəhd elədi, əziyyəti vurdun yerəsən. Bunların aqibəti nə olmasa yalmaq görəsən. Güvə dünyada məkan eylədilər, neylədilər? Güvə dünyada məkan eylədilər, neylədilər? Kestilər bağrımı qan eylədilər, neylədilər? Kiramının haqqında mənə Belə meyxanədə ilhamının haqqında mənə Məlumat çatdırılır hamının haqqında mənə Bilirəm harda hasan eylədilər, neylədilər Bilirəm harda hasan eylədilər, neylədilər Anlamıyır bəzbaqlar On tek anlayıbdır bu dünyada xoşbaqlar Mən tarix öyrənmişəm Ay dedəcəm bir baxlar Məcidi söküb tükan eylədilər Neylədilər Məcidi söküb tükan eylədilər Neylədilər Onu səncə qadağan eylədilər Neylədilər Sözdən yanmayın, çox alışmayın Küsmüsüz bir dəfəlisiz mənilə barışmayın Çox belə dini siyasi mövzular danışmayın Eliyənlər o zaman eylədilər, neylədilər Eliyənlər o zaman eylədilər, neylədilər Qanun səmimiyyəti bunların əsbəcdə dövül Verirəm nə qiyməti bunların əsbəcdə dövül Ey qanun bu məsiyyəti bunların əsbəcdə dövül Ey qanun bu məsiyyəti bunların əsbəcdə dövül Mənim alıyı pədişan eylədilər, neylədilər Meyhanada çoxdur belə alimlər Gülə tarix yetişdirim sənə tək məlimlər Tarixin məlimi oldu zərif və sən kimlər Tarixi çaran baran eylədilər Neylədilər? Tarixi çaran baran eylədilər Ey o şəhidlərdir alim əqamada uçaldılar O şəhidlərdir alim əqamada uçaldılar O qasilərdir adlarını tarixə saldılar Şişa torpağını gedib hələ əl yalın aldılar Kişilər orada da qan eylədilər Neylədilər? Kişilər orada da qan eylədilər Bilmən meyxanada avləmi sözlə qatanı Biri Orxandı elə fəxri olub nöşbatanı Biri Orxandı elə fəxri olub nöşbatanı Bunlar oğlan doğulub arxası olsun atanı Atam ilkin də viran eylədilər, neylədilər? Atam ilkin də viran eylədilər, neylədilər? Məzlumi xavr eləyənlər yanacaqlar bir-bir Bərdə düsavr eləyənlər yanacaqlar bir-bir Haqqı inkar eləyənlər yanacaqlar bir-bir Bütü bir vaxt yaradan eylədilər, neylədilər? Bütü bir vaxt yaradan eylədilər, neylədilər? O vaxtı ustadımız Ayşan Çoldaqçı idi Alana qoçu idi, dedik fəl o daxçı idi Hırdalan qasıb olanda bundan da yaxçı idi Neylədilər, neylədilər?